Naxçıvanın statusu Qars yox, Moskva müqaviləsi ilə müəyyən edilib. Bu sözləri Kanal 13-ün efirində yayımlanan açıq söz verilişində Milli Şuranın sədri Professor Cəmil Həsənli bildirib. O, əlavə edib ki, Naxçıvanın rəhbərliyi ilə mərkəzi rəhbərliyi arasında ziddiyyətə görə Muxtar Respublikanın statusunun ləğv edilməsi yanlış yanaşmadır. Cəmil Həsənlinin sözlərinə görə bu məsələyə tarixi nöqteyi nəzərdən yanaşmaq lazımdır. Ətraflı müsahibin öz dilindən dinləyək. Yəni, Naxçıvanın statusu məsələsin, deyək ki, hansısa nazirliyin dağıdılması, bölünməsi, nə bilim, hara birləşdirilməsi, yəni eyniləşdirmək olmaz. Və yer gəlmişkən deyim ki, Naxçıvana bu statusu Azərbaycan verməyib. Naxçıvanın statusu beynəlxalq deməli müqavilələrlə təsbit olunubdur və bu günləri əgər Naxçıvanın yerli rəhbərliyi idarəçilikdə nələrəsə yol verirsə, səhvlərə yol verirsə və yaxud da ki orada o yerli idarəçilikdə insanların deməli haqlarının tapdalanmasına yol verirsə, bu ona gətirib çıxartmamalıdır ki, buna görə Naxçıvanın statusu ləğv edilməlidir. Yəni, bu doğru yanaşma deyil. Yəni, Naxçıvanın statusu, deyək ki, vergi nazirliyi deyil ki, onu iqtisadiyyat nazirliyinə birləşdirəsin. Burada biraz məsələyə həm tarixi nöqteyi nəzərdən yanaşmaq lazımdır. Məsələnin mahiyyəti nədir? Əgər Naxçıvanın bugünkü rəhbərliyi Azərbaycan rəhbərliyini təmin etmirsə, bunun dəyişdirilmə mexanizmləri var, yolları var. Bundan istifadə etmək lazımdır. Amma Naxçıvanın rəhbərliyi ilə mərkəzi rəhbərlik arasında ziddiyyətlər var deyibən, Naxçıvanın statusunu ləğv etmək kimi bir şey yanlış yoldur. Ən azından belə deyək də, mən axı biraz tarixə mən bələdəm də, indi sizə bəzi şeyləri deyim. Bu nə ilə bağlıdır? Tez-tez müraciət edirlər Qars müqaviləsinə. Naxçıvanın statusu Qars yox, Moskva müqaviləsi ilə müəyyən edilibdir. Və o müəyyənləşdirmədə də, yəni Rusiya ilə Türkiyə arasında imzalanmış Moskva müqaviləsində öz təsbitini tapıbdır. Və orada da yanaşma belədir. Yanaşmada qeyd olunur ki, Naxçıvan Azərbaycan Sovet Sosialist Respublikasının himayəsində olan ərazidir. Yəni ki, protektoratıdır. Azərbaycan bu himayədarlığı üçüncü bir ölkəyə güzəştə gedə bilməz. Və maraqlı bir şey deyim sizə ki, o vaxtı Moskva danışıqları gedəndə Nərimanov Behbud Şahtaxtinskini göndərmişdi o Moskva konferansına. Və bu formulirovka müəyyən ediləndə Behbud Şahtaxtinski Türk nümayəndə heyətinin başçısı Yusuf Kemal Tengerşik'dən xahiş etdi ki, o ikinci bəndi çıxartsınlar. Yəni ki, Azərbaycan bu protektoratlığı üçüncü bir dövlətə güzəştə gedə bilməz. Yəni, birinci hissə qalır ki, Naxçıvan Azərbaycanın himayədarlığına verilir. Amma o ikinci hissə var ki, Azərbaycan bu himayədarlığı üçüncü bir ölkəyə transfer edə bilməz. Behbud Şahtaxtinski çox çalışdı ki, bunu ləğv eləsin və onda Yusuf Kemal bilirsiniz nə dedi? Dedi ki, bilirsiniz, siz sosialist devlətisiniz.
bir gün proletar beynəlmiləlçiliyinizi, proletar beynəlmiləlçiliyini əlinizdə dəstavuz tutub, bu ərazini ermənilərə güzəştə gedərsiniz. Necə ki, getdilər o biri. Bu, və ardınca nədir? Biz bu maddəni nə Rusiyaya görə, nə də Ermənistana görə bura salmırıq. Biz bu maddəni sizə görə bura salırıq ki, siz bu ərazini ermənilərə Ermənistana güzəştə getməyəsiniz. Və o Moskva müqaviləsində o Naxçıvanın statusu məsələsi oturuşdu. 21 mart 21-ci ildə və oktyabrda 21-ci ilin oktyabrında isə Kars konferansında əlbəttə heç bir dəyişiklik olmadan o Moskva müqaviləsində o əlavə necə formada gedirdi? Orada iki əlavə vardı. Biri Batumdan bağlı idi. Batumun üzərində Gürcüstanın suverenliyi, Naxçıvanın üzərində Azərbaycanın suverenliyi. Və o Moskva müqaviləsində necə idisə, həmin maddə olduğu kimi Qars müqaviləsində də öz əksini tapdı. Yəni prezident oldu. Bəli, bəli. Fərq ondan ibarət idi ki, Ermənistan da bunu, yəni o sərhədlər məsələsini tanıdı, sərhədlər cızıldı və yer gəlmişkən deyim ki, Ermənistan tək Naxçıvanla bağlı yox. Ümumiyyətlə 20-ci ilin Sevr müqaviləsinin Ermənistana vəd etdiyi torpaqlardan Qars müqaviləsi ilə imtina etdi. Bu, Türk diplomatiyasının çox böyük qələbəsi idi bu, həmin devirdə. Çünki bu Sevri keçirtmişdilər Türkiyənin boğazına, bunu boğmaq istəyirdilər. Faktiki olaraq ölkənin ərazilərinin yarısını verirdilər Ermənistana. Ermənistan hökuməti, yəni Ermənistan Sovet hökuməti Kars müqaviləsi ilə Sevrin şərtlərindən imtina etdiyin öz müqaviləsi ilə təsdiq elədi və eyni zamanda Naxçıvana olan iddiasından imtina elədi bu Kars müqaviləsi ilə. Əlbəttə ki, ermənilər zaman-zaman bu məsələni qaldırırdılar. Yəni demək olmaz ki, elə bu müqavilələr imzalandı və iş bundan qurtardı. 23-cü ildə Azərbaycan Moskva və Kars müqaviləsinin Naxçıvanla bağlı deməli şərtlərində dəyişiklik etmək istəyirdi. Yəni Naxçıvanın idarəçiliyi ilə bağlı dəyişiklik etmək istəyirdi və həmin zaman Türkiyə buna etiraz elədi və SSR-yə nota verdi.